Salam əziz izləyicilər. Zabrat qəsəbəsində iki sotun içində üç otaqlı həyət evi satılır. Ev qucaldı. Hal-hazırda evdə tamamlama işləri gedir. Bir günlük, iki günlük iş qalıb evdə. Deməli, bura evin koridoru. Qiyməti də münasibdir. Üç otaqlı 100 kvadratlı ev. Bura mətbəxtdir. Sonra. İndi isə bura zalı. Zalı 6'nın 4'ədir. Xanım, keçin oradan. Keçin olmuş otağa, düşmüyün oradan. Bura yataq otağıdır. Sonra bu isə digər yataq otağı. Evdə hal-hazırda təmizlik işləri gedir. Bura isə mount aytdı. Gördüyünüz kimi mount aytdı, aksesuarlar da bağlanır. Deməli qiyməti 58 bin manat. Real alıcıya qiymətdə indirim ediləcək. Sənətə də kopçatda bir daha qeydim. Çox adam zəng gəlir, birinci sənəti soruşur. İzlədiyiniz üçün təşəkkür edirəm.